Bizim xarici ekspertlərlə görüşlərimiz olur. Onlar tariflərin artırılmasını təklif edirlər. Yenyavaz.com AP istinadla xəbər verir ki, bunu Azər İstilik Təchizat ASC sədrinin vəzifələrini müvəqqəti icra edən İlham Mirzəliyev bildirib. O qeyd edib ki, istehlakçılar arasında sorğu keçirib, monitoring aparıblar və əhali tarifin 15 qəpikdən 22-25 qəpiyə qaldırılmasına razı olub. Biz isə başqa yol seçmişik. Xidmətin keyfiyyətinin yüksəldilməsi, istilik haqlarının 100% yığılması və xərclərin optimallaşdırılması ilə istilik təsərrüfatının normal fəaliyyətini təmin etmək istəyirik. Amma istilik təchizatı sosial yönümlü olduğu üçün tariflərin artırılması barədə müraciət etməmişik və artım gündəmdə deyil, deyə o əlavə edib.